Xahiş edirəm, ver baxam. Mən sizə xahiş edirəm, müdaxilə eləməyin. Qoyun fikrimi deyim. Siz mənə düzəliş edin. Siz öz fikrinizi deyin, mən sizə qulaq asıram. Mən sizə xahiş edirəm. Siz söhbəti bilmirsiniz. Elə düz ki mən də varam. Ay professor, ay professor Xanlarova. Xahiş edirəm sakitcə oturun. Mən fikrimi deyim, sonra siz xahiş edirəm. Məni siz o xahiş edirəm, mən sözü. Sizin ixtiyarınız yoxdur. Mənə elə danışın. Xahiş edirəm siz məndən. Mən professor, xahiş edirəm. O mənim. Xahiş edirəm. Yaxşı, yaxşı. Ay mən baxalım. Tahir Mert. Ben fikrimi demeliyim. Başa düşürüm ama her halde. Yengiz Bey. Bilirsiniz, məsələn, hərkəsin fikrinə hörmətlə yanaşmaq lazımdır. Mən hərkəsi qulaq asıram, sonra mən öz fikrimi demək istəyəndə hər bir tərəfdən öz fikri. Elə deyərdin də Mehriban xanım, o sözü deyərdin. İkincisi, sizdən artıq dərəcədə. Gəlin biz belə danışaq. Siz bütün hamınız aynı saatda bir ocağın qonaqlarısınız. İncə bilərsiniz. Məsələn, küsə bilərsiniz. Amma verilişdə, ekspert qismində iştirak edən şəxs, məsələn, verilişi tərk edə bilməz. Və mən Tahir bəyə artıq söz deməmək üçün mən çıxdım. Yəni, sizə görə eləmədim bunu. Və mən bilirəm ki, çox insanların mənə ehtiyacı var. Nə mənada sözümdə, və yaxud əməlimizdə, elədiyimiz işlərdə bizlərə, sizdən, təbii ki, sizin sayənizdə bizə də o insanlara köməyimiz deyil. Amma bir şey var da, mən həmişə deyirəm ki, bütün ekspertlərin öz fikri var. Yəni, Tahir müəllim çox qısa deyə bilərdi ki, Mervan xanım, siz belə yanaşırsınız, mən bu cürə yaşayıram, xahiş edirəm, siz susun, mən öz fikrimi deyirəm. Mən, bəli, o başqadır, amma milyonlarla insan baxır, mənim Tahir müəllimlə heç bir problemim olmayıb bugünə qədər. İndi ola bilə o bugün tərs ayağından durub yuxudan, yəni mənimlə belə bir söz, professor Mehriban xanlar var. Çox sağ ol, titul verdin mənə, ona görə mən əməkdar artsam, amma professor olduğumu bilmirdim, verdik ki, akademik deyirdi, professor biraz aşağıdır, biraz da akademik verir. Amma lazım deyil, ayıbdır, milyonlarla insan dedi ki, elə bir ki, mənim o kinən düşmənçiliyim var. Aydındır. İndi mən sizdən xahiş edirəm, çox xahiş edirəm. Biz gələk, siz yerinizi alın, çox xahiş edirəm sizdən, çox xahiş edirəm. Biz verilişimizə davam edəyək. Çünki, valla, belə pis çıxmasın. Mən bunu Mehriban xanımın könlünü almaq üçün demirəm. Var ki, məxsusən, məsəl üçün, Mehriban xanıma görə ona inanır. Valla, mən sizə səmimi deyirəm. Tahir müəllimin özündə görə inanıb, məsəl üçün, gələn insanlar var. Birisiz, artıq bir komanda.